Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzuyla tanış olaq. Bəzən insanlar bakteriya kimi həşərat sözünü mənfi mənada işlədirlər. Bəlkə də bu ondan irəli gəlir ki, gündəlik həyatımızda qarşılaşdığımız həşəratların bir çoxu ziyanvericilərdir. Gəlin bu həşəratları araşdıraq. Milçək ən çox natəmiz yerlərdə, zibilliklərdə uçur. Zibillikdə isə çoxlu xəstəlik törədən mikroorqanizmlər ola bilər. Çünki onlar antisanitariya şəraitində asanlıqla çoxalır. Xəstəlik törədicilər milçəyin qanadlarına, ayağına, bədəninə yapışır. Sonra milçək uçub qida məhsullarının üzərinə qonur. Onun özü ilə gətirdiyi xəstəlik törədicilər qida məhsullarına düşür. Belə qida məhsulunu yeyən insan isə xəstələnir. Yalnız bir cüt qabaq qanadı inkişaf etmişdir. Dal qanadlar vızıltı orqanına çevrilmişdir. Dəyirmi başının yanlarında iri gözləri var. Ağız orqanı sovurucudur, bədəni uzun sovdur. İki qanadlıların 80.000-dən artıq növü məlumdur. Bunlardan 2000-ə yaxın növü Azərbaycanda təsadüf edilmişdir. Sürfələri yırtıcı həyat sürür. Adətən sürfələr torpaqda, çürüyən bitki toxumalarında, şirin su hövzələrində, yaşıl bitkilərdə, heyvan cəmdəklərində və ya heyvan parazitləri kimi inkişaf edir. Yetkin iki qanadlılar çiçək nektarı və çürüyən maddələrlə qidalanırlar. Heyvanların qanını soğurur. Bəziləri qidalanmır. Bir çox iki qanadlıların sürfəsi bitkilərin təhlükəli zərərvericiləridir. Qan soğuran iki qanadlılara bəzi yerlərdə külli miqdarda rast gəlinir. İki qanadlıların çoxu insanda və ev heyvanlarında xəstəlik törədicilərdir. Sürfələri zərərli cücülərin bədənində inkişaf edən bəzi iki qanadlılar kənd təsərrüfatı zərərvericilərinin azaldır və bunlardan bioloji mübarizədə istifadə olunur. Gəlin görək, ağcaqanadların hansı xüsusiyyətləri var? Yəqin ki, ağcaqanadı tanıyırsan. Ağcaqanadlar rütubətli yerlərdə daha çox olur. Malariya, sarı qızdırma adlanan xəstəliklər ağcaqanadlar vasitəsilə bir insandan digərinə keçir. Xəstə insanı sancmış ağcaqanad, sağlam insanı sancanda onun xəstələnməsinə səbəb olur. Ağcaqanadlar tropiklərdən Arktikaya qədər bütün iqlim şəraitində yaşayırlar. Təxminən 3500 növü aşkar olunmuşdur. Azərbaycanda 6 cinsə məhsus 24 növü məlumdur. Bədəni uzun soğuk, başı kiçik, ayaqları nazik və uzundur. Ağız orqanı xortum şəklində sancıb soran tiplidir. Bığları 15 buğumludur, qanadları ensiz və undamarlıdır. Yumurtalarını suya qoyur, sürfələri suda üzən ibtidai heyvanlar bakteriya və yosunla qidalanır. Erkəkləri yetkinləşəndən sonra əsasən çiçək şirəsi ilə qidalanırlar. Dişiləri heyvan və insanların qanını sorurlar. Ağcaqanadların çoxu insana hücum etməz. İnsanların qanını soraraq yaşayan ağcaqanad növlərinin yalnız dişiləri qan sorar. Dişilər də insanların qanını öz yumurtalarını çıxara bilmək, zülala təmin edə bilmək məqsədilə sorarlar. Bir çox cinsin dişi nümayəndələri heç olmasa ilk yumurtalarını qana ehtiyac duymadan çıxara bilərlər. Lakin sonrakı yumurtaları üçün qana ehtiyacları vardır. Bir çox növ canlının qanı ilə qidalanırlar. Hətta dəniz səthinə gələn balıqlar belə onların hücumlarına məruz qalırlar. İndi isə gəlin, birələrin fəaliyyəti ilə tanış olaq. Birələr isə daha qorxunç xəstəlik olan taun xəstəliyini yayırlar. Birələrin insan, it, pişik birələri kimi müxtəlif növləri var. Keçmişdə taun xəstəliyi bir neçə dəfə elə geniş yayılıb ki, kəndləri, şəhərləri, ölkələri bürüyərək 100 minlərlə insanın ölümünə səbəb olub. Saydıqlarımızdan belə nəticə çıxarmaq olar ki, həşərat elə ziyanverici deməkdir. Ancaq nəticə çıxarmağa tələsməyək, faydalı həşəratlar da var. Sən hələ birinci sinifdən, bəlkə də lap əvvəldən arı ilə tanışsan. Arı da həşəratdır, amma gör, o necə zəhmətkeş canlıdır. Arı balını nahaq yerə min bir dərdin dərmanı adlandırmırlar. Bal həm faydalı, həm də şəfalı qida məhsuludur. Arılar uçan həşəratlar ailəsinə aiddir. Dünyada 20.000-dən artıq arı növü vardır. Antarktidadan başqa dünyanın istənilən yerində rast gəlinir. Arılar yerdə 30 milyon ildir ki, yaşayırlar. Halbuki insan 2 milyon ildir ki, yerdə yaşayır. İşçi arının ömrü 40 gün olur. 17-18 günlükdə arılar artıq bala çıxarırlar. Qüvvəsi, yəni işçi arı sayı çox olan arı ailəsi ildə 35-40 kilogram təmiz bal verir. Arı ailəsi 3 qrupa bölünür. Ana arı,
erkək arı, dişi və ya işçi arı. Onlar 15 kilometrə qədər yol qət edə bilirlər. Arı 15 kilometr məsafədə yaxşı şirə taparsa, qayıdıb o biri arılara qəribə hərəkətlərlə xəbər verir. Arılar həm də yaxşı şirə olan yeri hiss edirlər, həm də onlara qulluq edən insanı tanıyırlar. Bal mikrobları məhv edir. Arılar insanlara təkcə bal deyil, həm də arı südü, çiçək tozu və başqa faydalı məhsullar verir. İndi isə ipək qurdu haqqında məlumat alaq. İnsanlar qədim zamanlardan təbii ipək almaq üçün ipək qurdu bəsləyirlər. İpək qurdunun sarıdığı baramadan nazik saplar alır, zərif ipək parçaları toxuyurlar. İpək istehsalı tuz ipək qurdu kəpənəyi toxumunun əldə edilməsindən başlayır. Yaz fəslində tut ağacının yarpaqları çiçəkləyən kimi yumurta açılır, içində sancağın arxası qalınlığında, bir neçə millimetr uzunluğunda qara rəngli kiçik bir qurd xaric olur. O, tut ağacının yarpaqları ilə qidalanır, yavaş-yavaş böyüyür, daha sonra yuxuya dalır. Onun yuxusu təqribən 2 sutka çəkir. Yuxuda olduqda ayaqları aşağıda, əlləri ilə başı isə yuxarıda olur. O, həmin halda nə yeriyir, nə də qidalanır. Əgər əl ilə ona toxunsaq, azacıq, yalnız diri olması məlum olacaq qədər hərəkət edəcək. 2 sutkadan sonra oyanır və dərisini dəyişir. Öz köhnə dərisini yerə qoyur, onun arasında yeni dəri və yeni bədənlə xaric olur. Bu halda biraz böyük, rəngi azacıq ağarmış olur. Bu proses bir neçə dəfə təkrarlanır. Daha sonra o barama hazırlamağa başlayır. O baramanı ağzının suyu ilə düzəltdiyi, durmadan ağzından xaric etdiyi sapa bənzər incə maddədən hazırlayır. Bu, onun üçün çox zəruridir. O, özünü gizlətməsə, çoxsaylı təhlükələrlə qarşılaşar. Belə ki, ya barama qurdunun ən böyük düşməni olan qarışqa onu parçalayaraq öz yuvasına aparar, ya da sərçələr birbaşa udaraq həyatına son qoyar, ya da əl-ayaq altında qalıb tapdanar. Barama qurdu həmin baramanı tut ağacının budaqları arasında, yaxud içinə qoyulmuş olduğu qutuda inşa edir. Bu barama o qədər zərif və incədir ki, insan ondan faydalanmağa üstünlük verir. Ondan ipək kimi geyim hazırlanmasında istifadə edir. İndi isə bütün həşəratlara xas olan bəzi xüsusiyyətlərlə tanış olaq. Həşəratların bədəni xaricdən, xitindən təşkil olunmuş təbəqə ilə örtülmüşdür. Onların bədəni 3 hissədən, baş, döş və qarıncıqdan ibarətdir. Başda gözcük və bığcıq olur. 3 cüt ayaqları var. Ayaqlar döş hissəyə birləşir. Uçan həşəratların qanadları döş hissəyə birləşir. Biz həmişə deyirik ki, təbiətdə gərəksiz canlı yoxdur. Bu, doğrudan da belədir. Həşəratların bəzi növləri ziyanverici həşəratları məhv edir, bəziləri isə çiçəkləri tozlandırır. Yəni, tozcuqları bir çiçəkdən başqa çiçəyə daşıyır. Çiçəklər tozlanmasa, bizim əsas qidalarımız olan meyvə tərəvəz yetişməz. Hətta ziyanverici həşəratlar belə təbiətə lazımdır. Çünki onlar bəzi quşların, balıqların və digər heyvanların qidasıdır. Beləliklə, bugün biz həşəratların bəziləri ilə tanış olduq. Diqqətinizə görə təşəkkür edirəm.